Bir zamanlar Dubai'nin her yerinde tikinti işleri gedirdi. Qaldırıcı kranları her yerde görmek mümkün idi. Bu hündür mertəbəli binalar ve kurort şehirleri çok sayılı xarici işçi qüvvəsi, xüsusilə də Hindistan ve Pakistan'dan gelen fəhlələrin hesabına tikilib. Dubai İran körfəzinin maliyyə ve turizm paytaxtı kimi meydana çıxaraq beynəlxalq magnitə çevrilmişdi. Lakin global iqtisadi böhran Dubai'ye da çatdı. İndi millərlə fəhlə işsiz qalıb və nəyə isə ümid bəsləyir. Zəfər Abbasi Çilingərdir. O, Birləşmiş Ərəb Əmirliklərinə 2 il bundan əvvəl gəlib. İndi isə o işini itirib və deyir ki, hər şey olduqca bahadır. Bu insanlar Dubai'da iqtisadi boom yarandığı vaxt burada çalışan xarici işçi qüvvəsinin bir hissəsidir. Onların çoxu artıq bir aydan artıqdır işini itirib. Fəhlələr biznes rəhbərlərinin onların pasportlarını əllərindən alıb, onları gözləməyə məcbur etdikləri üçün vətənlərinə qayıda bilmirlər. Bəzi layihələr paytaxt Əbu Dabidən 100 milyard dollarlıq yardım sayəsində davam etdirilir. Lakin fəhlələrin çoxu burada da işini itirib və vətənə qayıda bilmir. Qərb ölkələrindən gəlmiş profesionallar sadəcə ölkədən çıxıb gedir. Xarici mətbuatın verdiyi məlumata görə, Dubai Havalimanının avtomobil dayanacağında ölkəni tərk edən xariciler 3000'e yaxın maşını atıb gedib. Dubai polisi məlumatı təsdiq etməyib. Marie Jose Primo Dubai'da bizneslə məşğuldur. O deyir ki, onun bəzi dostları artıq ölkədən gedib. Onun sözlərinə görə, ölkə iqtisadiyyatı əsas etibarilə daşınmaz əmlak və turizm üzərində qurulduğu üçün insanlar işlərini itirir. Onun özünə gəldikdə isə, o hələ də ölkədə qalmağı qərar alıb. Primo'nun sözlərinə görə, iqtisadi böhran bir sınaqdır. O deyir ki, bu şahmat oyununa bənzəyir. Burada da reaksiya göstərmək lazımdır. Lakin işini itirmiş adamların çoxu düşünür ki, vaxt onların xeyrinə işləmir. Bumun bir vaxt qayıdacağını isə, İndi yalnız ümid edilir.